Axırıncı sözüm, 8-ci ayə. İnsan qiyamət günü deyər. İnşallah bunu da deyim, asıza yekunlaşdırım. Ya leytəni ləm ətəxiz filanən xəlila. Kaş, bax, kaş filan kəslə dost olmayaydım. Xanımlar deyər, kaş filan kəslə rəfiqə olmayaydım. Mənə bədbəxt elədi o. Bəzi insanları cəhənnəmə aparan dostdur, bəzi xanımları da cəhənnəmə aparan rəfiqəsidir. Bunu bilin. O rəfiqə olmasaydı, o yazıq cənnətə geyəcəkdi. O dost olmasaydı, sən cənnətə geyirdin. Ayə deyə bu. Görürsən, gəlir, günahı o qədər düzlaşdırır. Görür ki, məsələn, sən narahatsan hansısa günaha görə. Deyil, bu qədər narahat olun, ürəyivə salma günahı. Özü o qədər edir o günahı, səni də adiləşdirir. Amma insan qiyamət gün deyər, ya leytəni ləm ətəxiz fulanən xəlila. Kaş filan kəsən dost olmayaydı. Kaş kimlə olaydım? Məsələn, Allah dostları ilə dost olaydım.